Salamlar. Bəli, bu mənim YouTube hesabımdakı ilk videomdur. Təbii heyecan da var. Bu kanalda gördüğünüz kimi ancaq e-futbol videoları çəkiləcək. Nə bilim, e-futbol 26'da gələcək olanlar. Paket açılımları dostumla vs attım. E-futbol ligində maçlar atlar. Nə bilim, daha çox şeyləri istəyinizsə like ata bilərsiniz. Abone ola bilərsiniz və yorumlara da öz fikirlərinizi yaza bilərsiniz. Sizcə necə oynadım? İndi isə bugün gördüyünüz kimi dostumla vs atacağım. Dostum da bayağı bir güclüdür. Yəni çox zorlanacağımı deyə bilmərəm, amma məncə başa-baş bir maç gedəcək. Yəni bəzən mən oduram, bəzən də o odur. İndi isə maça keçirik. Bir də mən bunu belirtmək istəyirəm ki, maç içi hamısı çəkilməyəcək. Çünki 15 dəqiqə həm maç olacaq, həm də ki çox uzun çəkəcək və bu sizin üçün çox uzun olacaq. Ona görə də maç içi kesintilər olacaq. Yəni bunu da belirtdim. İnsə maça. Bu arada kadromu göstərmədimsə, bəli, bu mənim kadromdur. Edirlərdə göstərim. Bu da mənim dostumun kadrosudur. Bayağı güclüdür. 105'lik Batistuta var. 103'lik Beletisi var. Yəni nə var, nə yox, hamısı var. İndi isə mən Jordan Pickford'u salmaq istəyirəm birinci oyuna. Çünki Jordan Pickford'un həm boyu yaxşıdır, həm də ki istatistikləri, yəni gördüyünüz kimi göz qabağındadır, yəni. Görürsünüz. Neysə, indi isə maça keçirik. Və bəli, maçımıza başladıq. Birinci dostum başladı. Yəni uğurlar diləyirik, öz-özümüzə də uğurlar diləyirik. İnşallah yaxşı keçirər. Oy oy oy, qapıçımız da niyə çıxdısa heç bilmədim. Niyə çıxdı qapıçımız? Vinicius da sol, Vinicius oy oy oy. Amma Jordan Pickford yerində. İndi Serginho, ay ay ay, verə bilmədim. Fletcher, Serginho, David Villa, vura bilmədim. Çox gecikdi. Bəzən oyun içi donmalar olur. Buna görə çox üzürlü sayın və çox az aşa bilərəm. Buna görə çox üzürlü sayın dərkən Messi, David Villa, amma vura bilmədi. İnanılmaz vəziyyət, vura bilmədi. Ay ay ay, necə fürsəti biz əlimizdən qaçırdıq. Hələ də o vuruşun şokundayam, yəni. Mən necə vura bilmədim oyunu. O vuruşu çox üzürlü sayın. Oy oy oy, Vinicius'da qaldı top. Batistuta, Vinicius, amma Massimo Otto. Massimo Otto verdi. Patrick verdi. Yine Messi, Messi, Messi. Burada David Villa qəşəng görə. Messi, David Villa, gol! Boş bir vəziyyətdə David Villa qolu vurur. 1-0 öndəyik. Və rəqib başlayır. Vinicius vurur ama oy oy, qapıçıya da oynamaq lazımdır. Hayır. Yerini oynadım. Çox üzülü sayın, yerini oynadım ama yox, offside'dır, bəli. Bir anlıq çox qorxdum. Yerini oynadım səhvən. Əslində yuxarıya oynayacaqdım, yerini oynadım səhvən. Bu böyük səhvimizi indi atlaracağıq. İndi mükəmməl bir ötesi pas ama orada heç kim yox idi. Fletcher. Tutarsan onu Fletcher, ama Tony Adams. Tony Adams öz işini eləyir. Tony Adams be. Beton getmədi, beton. Mən bu arada ən sevdiyim stoperlərdən birisi varsa ya Beckenbauer'dir ya da ki o Tony Adams'dır. Həm ücretsiz verilir, həm də ki nə bilim çox mükəmməl bir kartdır. Belki Neymar, biz ki gol olduğundan çıxır. Köhnələr bunu bilər. İndidən biz ki Frank Ribery'dir. Deyəndə Messi, Fletcher vura bilmədi. Amma Patrick V, oy oy, orada toqquşma getdi. Amma Fletcher topu götürər məncə, amma Fletcher götürə bilmədi. Oy oy oy, çox böyük səhv elədik. Tony Adams, çat o topa, çat, Messi. Oy oy oy. Çox təhlükəli vəziyyət dinləyəcək. Tənə topu ancaq yenidən nə oldu? Nələr yaşanır? Çox böyük karmaşalıq oldu, amma əvvəl axır
Bunu da atladı bildiği Messi. Messi gelir. Messi, David Villa ve gol. 2-0 öndeyik. Boşluğa bax. Burada çox təhlükəli bir vəziyyət olundu. Ancaq indi Messi, Massimo Otto. Burada Messi boşdur. Serginho, Massimo Otto. Ay, çox böyük səhv elədik. Çox tələsdim. Burada Neymar kəllə vurar, amma vura bilmədi. Əslində boş idi Neymar, amma vura bilmədi. Tony Adams bir anlıq əlimdəydi, qapıçıya verdim, amma indi səhvimizi düzəltdik. Tony Adams qabaqdan eynir Tony Adams. Vinicius, çox təhlükəli zərbə idi. İndi Jordan Pickford başlatdı. David Villa kəlləni vura bilmədi. Hücumdadılar indi. Toğrul vura bilmədi. Bu arada deməmişdim, dostumun adı Toğruldur. Həm də sinif yoldaşım kimi sayılır o. Sinif yoldaşım zaten. Və David Villa qıdala qaçdı. Və Doşun Guardiol. Və çox böyük səhv elədik, amma bizim qapçımız var, Jordan Pickford. Bir korner vuruşu yerinə yetiriləcək. İnşallah qol yemərik. Heç də toxuna bilmədi Jordan Pickford. İndi həmən başlamalıyıq. Hücuma bir dənə də qoydum. Daviyarı qaçırsan dala. Amma topla vuruşdu. Amma indi bəli, deyəsən faul ya da yes, bəli. Offside-dır. Amma bəlkə də yaxşısı da ola bilərdi. Roberto Carlos həmən başladıq. İndi burada kesmədik videonu. Həmən başlatdıq. Amma o pas keçsəydi. Nələr olardı, nələr. Serginho verdi şimdi Lionel Messi. Neymar vura bilmədi. Darren Fletcher götürə bilmədi top, amma indi Darren Fletcher'də seçən top. Massimo Otto var orada, amma götürə bilmədi. İndi videonu kəsə bilmədim çünki indi kəsə bilərəm. İndi isə Massimo Otto boşluq vardı orada aslında, amma görə bilmədim. Ekstra çəsin oldu artıq mənim üçün. Çox gecikdik biraz. Messi ala bilmədi topu. Tony Adams, Patrick Vieira, Serginho. Burada David Villa boşluq aça bilər, amma bir anlıq görə bilmədim. Massimo Otto, Neymar və boşluq vurmadı. Vura bilmədi. Dirək. Dirək. Və bəli, ilk yarı bitir. İkinci yarıda görüşərik. Və bəli, ikinci yarıdan hər kəsə salam. Birinci, mən başlayıram çünki danışa bilmədim bir anlıq. Çox pas verdim. Burada da Villa vurmalıydım. Bir anlıq heyecanlandım. Amma mən çox normaldır. Belə heyecanlamalara bəzən məndə çox olur. Hətta məndə biraz da olmur, səndə çox olur. Və gol! Qapıçının bir anlıq dəqqəsizliyi. Yəni Toğrulun bir anlıq dəqqəsizliyi. Çünki zaten o kontrol edir. Bəli, 3-0. Neymar boş qapıya vurur. Roberto Carlos, Neymar bir anlıq dondu. Amma bir anlıq donduğu üçün o ataqa qura bilmədik. Batistuta, onlar da çox təhlükəlidir. Bastoni, Alessandro Bastoni indi. Lionel Messi hücuma çıxırıq. Neymar orada qaça bilər, amma Neymar qaçmır. Amma belə David Villa görə bildim. David Villa. Darren Fletcher, amma vura bilmədik. Güzel orta gol getirir deyərək ortanı çox pis açdıq. Tezdən bəli korner olacaq. Güzel orta gol getir dərkən yenə də ortalama bir orta açdıq. Və Serginho vura bilmədi. Top bizdədir. Massimo Otto. Orada Lionel Messi boş idi. Neymar!
o topa gedə bilmədi. Çox təəssüf. Bir anlık diqqətsizlik oldu. İndi hücum bir qola götürə bilər, amma yaxşı ki hücumumuz vardı, amma bir anlıq hələ bildim top çıxacaq, amma David Villa çata bilmədi topa. Ayıb yox. Qapıcı ilə həmən oynayır. Zaman oynamağa ehtiyac yoxdur məncə, çünki zaman oynamağa heç ehtiyac belə yoxdur. Dərkən topa get. Bəli, qapıcı vuruşu ilə başladıq Neymar, amma gedə bilmədik. Atağa gedə bilmədik yəni. David Villa qəşəng Messi'yə verdi, amma Messi ata bilmədi o topa. Messi Beretti ilə neyin Toğrul? Beretti ilə altı çıxartdı. Çox sağ ol Toğrul. Ən azından beleşə bir out qazandıq, amma həmən bu qoysa girir oraya. Heç aman belə vermir. Lionel Messi, David Villa vura bilmədi. Ay, sata bilmədi topa. Amma hələ şansımız var. Serginho aldı o topu. Serginho Massimo Otto orada boş idi əslində. Amma yox, bəli, offside-dır. Bu arada bəzən maç içərisi çox danışıram. Məncə buna görə çox üzürlü sayın. Bilməm, çox heyecanlanıram. Ona görə bəzən dəhşət dərəcədə çox danışıram. İndi isə bu qaçaqadan alarıq o topu. Aldıq da. Messi, amma offside. Hiss elədim, bəli. Mənim süper güclərim var. Çox boş elədim elə bir. Neysə. Bu qaçaqa həmən başlatdı. Bəzən video arasını kəsə bilmirəm. Çünki diqqətim oyunda olur. Ona görə Vinicius Junior öyle bilmədi. Patrick Vieira. Ay. O pas bir ana keçsəydi. Ay derken Massimo Otto. Çok soğuk kalmış Serginho. Lionel Messi orada. David Villa boştur. Offside yoktur. Vur David Villa 4-0. David Villa. Rəqibi yenə məyus edirik. Yenə santraya yollayırıq indi. Bəli. Toğrul oyundan çıxdı və avtomatik olaraq mən qazandım. Həm YouTube'daki ilk oyunum və ilk qələbəm. Videomuz bu qədər idi. Sağ olun. Sonra ne diyeyim? Sağ olun. Allah amanında olun.